إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد. Deməli, qardaşlar, biz Uca Allahın izniylə Cəbrail hədisinin artıq sonunu oxuyuruq, şərhinin sonunu. Deyir ki, Şeyx Hafizahullah, Əl-İmanu bil-yəvmil əxir, ahirət gününə iman. Ahirət günü, ahirət gününə iman nə deməkdir? Yəni, Quran və sünnətdə gələn və ölümdən sonra olacaq hər bir şeyi təsdiq eləmək. Qəbul eləmək, təsdiq eləmək. Ölümdən sonra baş verəcək hər bir şey. Və Allah Azza və Cəllə dövrü deyir, iki diyar etmişdi. Dünya diyarı, darud dünya və darul əxir və ahirət diyarı olaraq. İki cür etmişdi. Və bunların deyir, arasını ayıran, darud dünya ilə darul əxiranın arasını ayıran ölümdür. Ölüm və həmçinin sura üfürülmə. Hansı ki, bu da dünyanın axırında olur. Əgər məsələn kimsə bundan qabaq, yəni sura üfürülməmişdən qabaq ölübsə, onun belə deyək ki, axirət həyatı artıq başlamış hesab olunur. Və kim ki də sağdır, hələ ölməyib, onlar üçün də nədir? Həmən bu sur üfürülməklə axirət həyatı başlayacaq. Çünki yəni kim ki sağdır, artıq onda öləcək. Həyatdan sonra ölüm və bu ölümün özü də iki hissəyə ayrılır. Biri bərzax həyatıdır, ölümdən sonra bərzax həyatı və bu da hansı hissəni əhatə eləyir? Ölümdən dirilişə kimi, təzdən dirilişə kimi, ölümdən yenidən həşr olunmağa kimi. Bu birinci həyatdır. Bir də ümumi olaraq ölümdən sonraki, hətta diriləndən sonra cənnət, cəhənnəm və s. bu haqq hesab günü hamısı artıq buraya daxildir. Bərzax həyatına gəldikdə şeyx buyurur ki, bu bərzax həyatı bunun həqiqətini deyir, Allahdan başqa heç kim bilmir. Allahdan başqa heç kim bilmir. Bu özü də ölümdən sonra oraya olan həyata daxildir. Çünki deyir, bunların hamısında nə var? Əməllərə görə mükafat var. Hətta məsələn bərzax həyatında, yəni qəbir həyatında əgər məsələn yaxşı əməl sahibi olubsa insan, xoşbəxtlərdən olubsa, o həmin o qəbrində də, həmin o bərzax həyatında da müəyyən bir nemətlərlə nemətləndiriləcək. Və qəbrində cənnət nemətləri ilə. Və yaxud da ki o bədbəxtlərdən olubsa, hətta ölümdən sonra, yəni həmin o bərzax həyatında hələ heç haqq hesab olmadan öncə artıq o cəhənnəm əzabından müəyyən bir əzablar ona dadtırılacaq. Belə deyək ki, insanın bu böyük qiyamətdən öncə onun ölümü artıq onun qiyamətidir. Artıq onun əməli ondan bağlanır. Yəni çünki necə ki hədisdə də gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "İzə mətəl insan inqata anhu əməluhu illə min thalas." Əgər bir insan ölərsə, onun əməli kəsilir ancaq 3 şeydən başqa. "İllə min sadaqatin cariyə" Əv ilmin yuntafa'u bihi, əv vələdin salihin yad'u ləh. Bir cariyə sədəqədən başqa, məsələn, insan bulaq dikdirir, məscid dikdirir və xeyirli bir iş görür və insanlar ondan bu öldükdən sonra da faydalanırlar. Bundan başqa və faydalanılan bir elm, insanlar ondan faydalanır və kitab yazıb və ya məsəl üçün xeyirli bir elm öyrədib kimlərəsə və o öləndən sonra davam eləyir. Və yaxud da ki, ona öldükdən sonra dua eləyən salih övlad. Bu üçü. Bundan başqa insanı nə edir? Özü qazanacağı əməllər hamısı bağlanır. Şeyx buyurur ki, Şeyx Abdurazaq, elə insanlar var ki, deyir, qəbirlərinə qoyulurlar və artıq bu dünya ilə əlaqələri kəsilir, amma gündəlik olaraq yenə də savablar ona gedir, deyir. Hələ də savablar davam edir. Elə insanlar var ki, deyir, ayaq üstə gəzirlər, amma ölülər kimi edirlər. Heç bir savabları yox, heç bir əcirləri yox, hələ əksinə günahlar qazanırlar. Amma elə insanlar var ki, ölüb gediblər, artıq torpağın altındadırlar, amma həyatda kimi savab qazanırlar. Və bunun ən gözəl misallardan alimlərdir, qardaşlar. Həmişə şeyxlər bu haqda danışan deyirlər ki, o alimlər ki var, Rabbani alimlər, onlar ölsə belə insanların arasında sağ kimidirlər. Kitabları oxunur, məsəl üçün, İmam Ən-Nəvvi Rəhimullah özü dünyasını dəyişib,
Rahimullah. Amma biz onun cəm elədiyi hədisləri oxuyuruq, düzdür. Onun adı hallanır, onun adı zikr edilir və ona bizim məsələn oxuyub faydalandığımızda ona da əcir gedir. Elə insanlar var ki, deyir, amma insanların arasında gəzdikləri halda ölü kimidirlər. Heç bir nə bir insanlara nə bir faydası var, nə bir onların xeyri var ki, məsələn, heç özlərinə də xeyri yoxdur. Əksinə nədir? Ancaq elə günahlarla, asiliklərlə günlərini davam elətdirirlər. Axirət gününə niyə görə yomul axir deyilib? Və axir, yəni, qardaşlar, həbcə son deməkdir. Yəni son gün. Son gün kimi. Yəni sonlanır. Bu dünya həyatı bununla sonlanır. Və bunun başqa adları da var. Məsəl üçün qiyamət günü, yomul bəhs, yomul həşr. Həşr yəni və yomul bəhs də yəni öldükdən sonra dirilmək. Və bəzi insanlar var ki, məsələn şəhidlər kimi, onları Allah Subhanahu va Taala ruziləndirir, amma bunu bəzən insanlar səhv başa düşürlər. Və bu günümüzdə biz görürük ki, məsələn bəziləri şəhidlərə və yaxud da məsələn övliyalara, salihlərə, peyğəmbərlərə dua edirlər və iddiaları da odur ki, bunu edərkən yəni onlar Allah Subhanahu va Taala qatında ruzilənirlər. Allah onlara ölü adlandırılmayın deyir, ölü deməyin deyir, onlar diridirlər. Ona görə biz də onlardan nəsə bir şey istəyirik, dua istəyirik, şəfaət istəyirik və s. Şeyx bir dənə sıravi bir insanın bu cür bir belə qəbirlərdən və s. şəfaət istəyən, dua istəyəndən birinə söhbətini gətirir. Deyir ki, o deyir ki, əmr qəbirlərdən istəyən bu ayəni gətirir ki, Allah Subhanahu va Taala Quran-ı Kərimdə buyurur ki: "Vəla təhsəbənnəlləzîne qutilû fî səbîlillâhi əmvâtə, bəl əhyâun ində rabbihim yursaqûn." Deyir, Allah yolunda öldürülənləri əsla ölü sanma. Əksinə onlar diridirlər, özlərinin Rəbbi yanında onlara ruzi verilir. Əl-İmran surəsi 169-cu ayə. Bax, burada deyir ki, bu ayəni dəlil gətirir. Deyir ki, bax, burada görürsənmi? Allah Subhanahu va Taala deyir ki, onlar Allah qatında sağdılar. Yəni onlara ölü deməyin, onlar diridirlər. Və ona görə də biz onlardan nə istəyirik? O deyir, o sıravi bir adam da deyir, ona deyir ki, baş salır ki, bax deyir, bu ayə, sənin oxuduğun ayə elə sənin özvə, sənin etdiyin əməlin özünə rədddir. Niyə? Çünki deyir, burada deyir ki, əhyaun ində rabbihim yurzaqun. Onlar deyir, sağdılar və onlar deyir, öz rəbbləri yanında ruzilənirlər. Onlara ruzi verilir. Yurzaqun. Ruzi verilir. Demir ki, deyir, yarzuqun. Onlar ruzi vermirlər. Onlar ruzilənirlər. Allah qatında ruzilənir. Sən isə ruzilənən birindən, yəni ki, ruzi istəyirsən. Ona görə deyir ki, ruzi, yəni verilən hamısı, istər peyğəmbərlər olsun, şəhidlər olsun, övliyalar, salihlər, kimə ki ruzi verilir, kimə ki bunu ehtiyac, bu özü ehtiyac sahibidir. Çünki onun ruzilənməyə ehtiyacı var. Amma sən ruzini kimdən istəyə bilərsən? Ruzini, ruzinin sahibindən heç bir şeyə ehtiyacı olmayandan istəyə bilərsən. O da yalnız Allahdır. Yəni, bax, bu ayənin özü belə, dəlil gətirdikləri ayə belə onların özlərinə rəddi. Necə ki, ayədə də buyurulur. İnnəkə meyyitun və innəhum meyyitun. Həqiqətən sən də öləcəksən, onlar da öləcək. Və Allah Subhanahu va Taala peyğəmbərlərə sağlığında onu ölü adlandırır. Yəni bu dünyada, bu dünyadakılar üçün, bu dünyaya nisbətdə onlar ölüdülər. Amma digər ölülərlə nədir? Bunların fərqi var. Digər ölülərlə bunların fərqi var ki, Allah Subhanahu va Taala onları ruziləndirir. Ona görə də məsələn bax səhabələr bu şeyi düzgün başa düşdükləri üçün radiyallahu anhum əcməyin, yəni peyğəmbər sallallahu əleyhi və səlləm tələbələri idi. Bu tövhidi, şirki gözəl şəkildə başa düşənlər onlar idi ən yaxşı. Və ona görə o peyğəmbər sallallahu əleyhi və səlləm öldükdən sonra baxmayaraq ki, qəbri onların yanındaydı, sağlığında ikən etdikləri işləri gedib etmirdilər. Nə gedib ondan dua istəmirdilər, nə gedib ondan hansı hər hansı bir məsələ haqqında fətva alınırdılar. Peyğəmbər sallallahu əleyhi və səlləm sağ ikən verdiyi hökmlərin, qoyduğu qayda-qanunların, şəriətin izini tutub gedirdilər. Və onlar bunu dərk edirdilər ki, artıq bir peyğəmbər olsa da sallallahu əleyhi və səlləm öldükdən sonra, dünyasını dəyişdikdən sonra nədir? Bu şeylər onların hamısı kəsilir. Yəni, bu keyfiyyəti də qardaşlar, bu qəbir həyatı ki var, bu bərzəx aləmi var və biz bunun keyfiyyətinin həqiqətini bilmirik yəni. Yəni Allah tərəfindən ruzilənirlər, amma onların bu dünya ilə əlaqəsinin olmasına, hər hansı bir fayda və ya zərər verəcəklərinə dair heç bir yəni ki şəriətimizdə dəlil yoxdur. Əksinə, yəni bunun qadağan olmasına dəlillər var. Hətta Peyğəmbər sallallahu əleyhi və səlləmin sağlığında səhabələr gəldilər məsəl üçün Peyğəmbər sallallahu əleyhi və səlləmə deyirdilər ki, "Ey Allah Rasulu, dua elə bizim üçün." Düzdürmü? Bizim üçün dua elə, məsələn, yağış yağmasını istəyirdilər, quraqlıq, məsəl üçün, olurdu, bir də görürsən, səhabənin biri gəlir, məsələn, deyir ki,
Ey Allah'ın Resulü, dua elə, mallar tələf oldu, əkinlər qurudu və s. Peyğəmbər s.ə.v. dua elir, yağış yağır. Və sonra bir həftədən sonra gəlir ki, yenə deyir ki, ey Allah'ın Resulü, dua elə, Allah yağışı artıq kəssin. Çünki yenə də o qədər çox yağış yağdı ki, artıq tələfat oldu. Və yenə Peyğəmbər s.ə.v. dua elir və yağış kəsilir. Bax, bu şeyləri sahabələr sağlığındaykin elirdilər. Amma vəfat eləyəndən sonra s.ə.v. Sahabeler bak bu tövfidi, bu şirki, bu duanı, vesileni hamısını güzel bir şekilde anlayanlar kimin yanına gittiler? Peygamber sallallahu aleyhi ve sellem emsinin yanına gittiler. Ve dualarında da Allah'a dua elədiler yine de. Dediler, ey Rabbimiz biz həmişə sənin Peygamberin Muhammed sallallahu aleyhi ve sellem vasitəsilə sənə dua edirdik, sənə bizə yağış yağdırdın. İndi isə Peygamberimizin sallallahu aleyhi ve sellemin emsinin vasitəsilə sənə dua edir. Yani ki, emsinə deyirlər ki, sən dua elə. Yani şəxsini olarak vəsilə qoşmurlar yani. Onun duasını, məsələn bir salih insana deyirsən ki, dua elə. Bu vəsilə şəriətdə icazədir, yəni salihin duası. Və buradakı da Peyğəmbər sallallahu əleyhi və səlləm əmisinə gedib bunu demələri, onun duası ilə Allahdan bir şeylər istəmələri. Yəni yoxsa onun özünün cəhi ilə, yəni onun zatı ilə yox. Və Peyğəmbər sallallahu əleyhi və səlləmdən də bax burada, yəni bu məsələni belə deyək ki, qarışdıranlar, düzgün başa düşməyənlər gedib məsələn hal-hazırda məsələn Peyğəmbər sallallahu əleyhi və səlləm qəbrin yanına onu qəbrin yanında vəsilə qoşurlar. Yəni başa düşmürlər ki, səhabələr Peyğəmbər sallallahu əleyhi və səlləm duası ilə vəsilə qoşurdular. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm istəyirdilər ki, onlar üçün dua eləsin. Zatı ilə yox, onun cismi ilə, zatı ilə vəsilə qoşmurdular. Kimlər ki bunu yanlış başa düşüb ki, yəni səhabələr cismi ilə, onun cəhi ilə, onun zatı ilə vəsilə qoşurdular. Onlar hal-hazırda gəlirlər qəbrə yana deyirlər ki, peyğəmbərlərin cəsədlərini onsa torpaq yemir. O torpağın altında və biraz da bu sağdır peyğəmbərlər, şəhidlər ölmür. Bu ayələri də yanlış anlayırlar və deyirlər ki, peyğəmbər sallallahu əleyhi və səlləm yanındayıq və bundan biz nə edirik? Vəsilə qoşuruq. Amma yəni ki bu nədir? Yanlış anlaşılmadır. Yanlış yəni ki başa düşmədi şəriəti. Çünki səhabələr bu dini ən gözəl başa düşənlərdir. Onlar o cür başa düşməmişdilər. Əksinə necə var? Doğru şəkildə başa düşmüşdülər. Peyğəmbər sallallahu əleyhi və səlləm duası ilə vəsilə qoşurdular. Yəni duasını duası ilə Allah'a yaxınlaşdılar. Yəni istəyirdilər ki dua eləsin. Peyğəmbərə dedilər ki, Allah Rəsulu bizim üçün dua elə. O da eləyirdi. Amma cəhi ilə yox. Yəni onun zatı ilə yox. Və həmən bu deyir axirət gününə imana, qardaşlar. Bütün axirətə dair hər bir şey buraya daxildir. Öldükdən sonra dirilməyə inanmaq, şəfaətə, hovuza, haqq hesabat, tərəziyə, ondan sonra sirata, cənnətə, cəhənnəmə və bunların hamısı deyir, Quran və sünnətdə gələn bu cür ki, xəbərlərin hamısına biz nə edəməliyik? İman edib, heç bir şək şübhə etmədən bunların hamısını təsdiqləməliyik. Bunlar hamısı yəni, ahirətə imana daxildir. Və ondan sonra gəlir وَالْاِيْمَانُ بِالْقَدَرِ Ahirətdən sonra gəlir ki, qədərə iman. Və qədərə iman da nədir, qardaşlar? Yəni, Allah subhanahu wa ta'ala olacaq hər bir şeyi qiyamət gününə qədər hamısını təqdir etmişdir. Allah subhanahu wa ta'ala bunların hamısını təqdir edib və biz buna iman etməliyik. İman etməliyik ki, Allah subhanahu wa ta'ala qiyamət gününə qədər olacaq hər bir şeyi təqdir edib. Və bu qədərin də, qardaşlar, mərtəbələri var. 4 mərtəbəsi var. Qədərin 4 mərtəbəsi var. Birinci mərtəbə, birinci dərəcəsi odur ki, Allahın elmi bu kainatda olacaq olan hər bir şeyi Allah subhanahu wa ta'alanın əzəldən bilməsini, bilməsinə iman etmək. Elm. Birinci dərəcə nədir? Elm. Ondan sonra ikincisi nədir? Kitəbə. Yəni ki, yazması. Yer və səmalar yaradılmamışdan 50 min il öncə. Və ondan sonra gəlir məşiə. Yəni istəyi, Allah subhanahu wa ta'alanın istəyi. Bu təqdir olunmuşun, təqdir olunmuş hər bir işin gerçəkləşməsini Allah subhanahu wa ta'alanın istəməsi. Ondan sonra da gəlir ki, həmən bu Allah subhanahu wa ta'alanın daha öncədən bildiyi, yazdığı və istədiyi, olmasını istədiyi bir şeyləri xəlq etməsi. Necə ki Allah subhanahu wa ta'ala bilirdi və yazmışdı və necə olmasını istəmişdisə, məhz o cürdə. Heç bir dəyişiklik olmadan onu yaratması. Allah subhanahu wa ta'alanın elmi daha öncədən hər bir şeyi bilirdi və onların hamısını yazmışdı olacaq hər bir şeyi və onların baş verməsini istədi və sonra da onların hamısını yaratdı. Bax, hamısını yaratdı. Hamısı Allah subhanahu wa ta'alanın məxluqlarıdır.
Və İmam Əhməd rahimehullah bu qədər haqqında buyurur ki, qədər deyir Allahın qüdrətidir. Qədər Allahın qüdrətidir. Kim qədəri inkar edərsə, Allahın qüdrətini inkar etmiş olar. Və Allahın qüdrətini inkar edən də Allaha qarşı küfr etmiş olar. Necə ki Allah Subhanahu va Taala Qurani Kərimdə xəbər verir ki, "İnnamə əmruhu izə əradə şeyən ən yəqulə lehum kun fəyəkun." Bir şeyi yaratmaq istədikdə ona təkcə ol deyər. O da dərhal olar. Yasin surəsi 82-ci ayə. Yəni Allah Subhanahu va Taala istədiyi hər bir şeyi sadəcə ol deyir. Sadəcə ol deyir, o da həmən olur. Dərhal olur. Heç bir vaxt keçmədən, heç bir tərəddüd olmadan, heç bir dəyişiklik olmadan. Necə ki Allah Subhanahu va Taala istəyir olsun, məhz o cür olur. Özü də həmən olur. Sonra başqa ayədə Allah Subhanahu va Taala buyurur ki: "Allahu xaliqu kulli şeyin və hu ala kulli şeyin vəkil." Allah hər şeyin xaliqidir, o hər şeyi qoruyandır. Bu da Zümer surəsi 62-ci ayə. Və həmçinin qardaşlar, bax bu biz deyəndə ki Allah Subhanahu va Taala hər bir şey daha öncədən təqdir etmişdir, bilirdi, yazmışdı və istəmişdi bu şeyin baş verməsini və sonra yaratmışdı. Və bu yaratmağa qardaşlar hər bir şey daxildir. Hər bir şey. Hətta qulların feilləri belə. Qulların feilləri belə buraya daxildir. Bax bu qədərlərlə məsələn Əhlüs-Sünnə və Cəmaənin fərqi burdadır. Necə ki bu hədisin əvvəlində qissə gəlir ki, bəstədən iki nəfər gəlir Abdullah ibn Umar radiyallahu anhu yana, deyir ki bizim tərəfdə bəzi insanlar var, onlar qədəri inkar edirlər. Onlardan da ən birincisi kimdir? Məbədəl Cühəni. Onlar nə deyir? Deyirlər ki bunlar qədərlərin ən qulatları hesab olunur, ən belə qatıları. Bunlar deyirlər ki Allahın bu haqda, yəni insanların feilləri haqqında daha öncədən heç bir elmə sahib deyil. Allah bunu bilmirdi. Və nə də təqdir etməmişdi, yazmamışdı, nə də yaratmamışdı. Bu 4 mərtəbənin 4-ünü də inkar edirdilər. 4 mərtəbənin 4-ünü də inkar edirdilər. Yəni, deyirdilər ki, nə Allah Azza və Cəllə daha öncədən bunu bilmirdi, nə yazmamışdı, nə də bir istəyi yoxdur bunun qulların feillərinin baş verməsində, nə də yaratmayıb. Qullar özləri özlərinin feillərinin yaradıcısıdır. Özləri istəyirlər, özləri edirlər. Yəni, belə olanda da nədir? Allahdan başqa yaradıcı olmağını bunlar qəbul etmiş olar. Ya bu da nədir? Küfürdür. Və ayə isə açıq aydın bunun ziddidir. Nədir? Allah Subhanahu va Taala Quran-ı Kərimdə buyurur ki: "Vallahu xalaqakum və mə tə'məlun." Saffat surəsi 96-cı ayə. Halbuki deyir, sizi də, sizin etdiyiniz əməlləri də Allah yaratmışdır. Bax, sizi də, sizin etdiyiniz əməlləri də Allah yaradıb. Yəni, həm qulları, həm də qulların feillərini, hətta onların iradəsini, qulun iradəsi də bir məxluqdur. Qulda iradə var, Allah subhanahu wa ta'ala ona bir iradə verib. Və o iradəni də Allah subhanahu wa ta'ala yaradıb. O da Allah subhanahu wa ta'alanın məxluqudur. Yox, əgər sən desən ki, bunlardan hər hansı birini inkar eləsən, desən ki, Allah yaratmayıb bunların hər hansını, məsələn, qulların feilləri. Necə ki, Məbədəl Cühəni və onun ətrafındakilər bunu deyirdilər ki, qullar özləri öz feillərinin yaradıcıdır və deyirdilər ki, işlər unufdur, yəni anidən olur. Anidən olur və o olana kimi deyir, baş verənə kimi Allahın bundan xəbəri yox idi. Bu nə deməkdir? Allahla yanaşı yaradıcının olmağını təsdiq eləməkdir. Allahın rububiyyətində Allaha şərik qoşmaqdır. Yəni biz bunların hamısını qardaşlar cəm edərkən yenə də biz onu da etiqad etməliyik ki, bu 4 mərhələni etiqad etməklə, Allahın qulların feillərini və onların iradəsini də yaratmaqla yanaşı etiqad edirik ki, Allah Subhanahu va Taala qula müəyyən bir iradəsində müəyyən bir seçimlər vermişdir. Məsəl üçün hər hansı bir xeyir işi və hər hansı bir şər işi seçməsində, istəməsində Allah ona bir müəyyən bir sərbəstlik verib. Amma onun o sərbəstliyi də, onun o istəyi də Allahın istəyi altındadır. Bax, fərq buradadır. Bax, o qulun istəyi də Allahın istəyi altındadır. Əgər belə olmasaydı, qardaşlar, əgər qulun müəyyən bir seçimi, müəyyən bir istəyi, və deyək ki, xeyri və ya şəri seçməsindəki belə bir iradəsi olmasaydı, onda Allah subhanahu taala əmrləri, qadağaları etməsində də bir məna olmazdı və şübhəsiz ki, Rəbbimiz kamil hikmət sahibidir. Bunların heç birisində, yəni nədir? Ziddiyyət yoxdur. Allah subhanahu taala qulların iradələrini də yaradıb, onların, qullar nəyisə istəyirlər və Allah subhanahu wa ta'ala bu istəklərində onlara müəyyən bir sərbəstlik verib, müəyyən bir seçim haqqı verib, amma onların istəkləri, seçimləri də nədir? Allahın idarəsi altındadır. Allah subhanahu wa ta'alanın idarəsi və istəyi altındadır. Səbəblərdən tutmaq da buraya daxildir, qardaşlar. Məsələn, Allah subhanahu wa ta'ala
hər bir şeyi təqdir edib daha öncədən. Amma eyni zamanda bizlərə səbəblərdən tutmağı da əmr eləyib. Bax, o səbəbi də yenə də yaradan Allah Subhanahu Taala. Səbəbi də o səbəbin təsirli olmasını da istəyən, onu təqdir edən Allah Subhanahu ve Taala. Hətta başqa ayədə Allah Subhanahu Taala buyurur ki: "Və mə təşəunə illə ən yəşə Allah." Allah istəmədikcə siz istəyə bilməzsiniz. Mursalat surəsi 30-cu ayə. Allah istəməyincə siz istəyə bilməzsiniz və demir ki siz istəyə bilməzsiniz. Allah Subhanahu ve Taala sizi burada əksinə var, ispat var. Yəni qullar istəyirlər, nəsə bir şey istəyirlər, amma Allah istəmədikcə istəyə bilməzlər. Allahın istəmədiyi bir şeyi eləyə bilməzlər. Əhlüsünnə vəl-cəmaə bu qeyd etdiyimiz formada iman eləyir. Ki Allah Subhanahu ve Taala hər şeyi daha öncədən bilirdi, xəbəri var idi. Amma məsələn qədərlər deyirlər ki xəbəri yox idi. Qədərlər deyirlər ki xəbəri yox idi, qulatlar. Amma sonradan gələndə deyirlər xəbəri var, amma təqdir eləməyib. Təqdir eləməyib, yazmayıb. Qul öz belə deyək ki əməlində sərbəst istədiyini eləyir. Bunların əksi də cəbriyyələrdir. Onlar isə deyirlər ki insan məcburdur. İnsan etdiyi hər bir şey etməyə məcburdur. İstər küfür olsun, istər yəni iman olsun və s. Burada qulun heç bir seçimi yoxdur. Bu cür ayətləri də dəlil gətirirlər. Deyirlər ki, bax Allah sizi də sizin feillərinizi yaradıb. Allah istəməsə siz istəyənməzsiniz. Deməli nədir? Qulun bunlar cəbriyyələrdir. Cəbriyyələr bunlar yəni deyirlər ki, insan etdiyi əməldə məcburdur. Məsəl üçün deyir ki, dənizə atılmış bir taxta parçası, bir odun parçası. Öz istəyinə hərəkət eləyir, yox. Dalğalar onu hara vurur, o da onu ora aparır. Və yaxud da ki, deyir, ağaçdakı yarpaq. Öz istəyinə hərəkət eləyir, yox. Külək hansı tərəfə əsirsə, o da onu o tərəfə aparır. İnsan da deyir, bax, o cürdür. Yəni, ona nə əmr olunubsa, onu da edir. Amma belə olanda bu da nədir? Bunlar Allah subhanahu wa ta'ala yenə də hikmətinə zidd gəlir. Yəni sanki Allah Subhanahu ve Taala bunlar zülm nisbət edirlər. Yəni ki Allah həm səni küfr etməyə, şirk etməyə, asilik etməyə səni məcbur eləyir. Çünki bunlar deyir məcburdur insan, çıxış yolu yoxdur. Və həm də bunun qarşılığında sənə əzab verir. Belə bir şey ola bilərmi? Xeyr, bu Allah'a Subhanahu ve Taala'ya qarşı açıq aydın bir böhtandır. Yəni sadəcə burada nə var? Bu əhlüsünnə vəl-cəmaə etiqadını burada başa düşmək lazımdır ki bax, bu qulun istəyi var, bir də Allahın istəyi var. Qulun istəyi Allahın istəyindədir, istəyinə daxildir. Amma o seçim də nədir? Müəyyən dərəcədə qulun özünə aid. Necə ki, bax, bu haqda səhabələr də Peyğəmbər s.ə.v-ə soruşdular. Dedilər ki, bəs nə üçün əməl edirik? Yəni, bu şeyi öyrənəndə ki, bəs bizim əməlimizdə, yəni ki, məqsəd nədir? Peyğəmbər s.ə.v deyir ki, siz deyir, əməl edin, hər kəs üçün deyir, nə üçün yaradılıbsa, o əməl ona rahatlaşdırılıb. Ya sən bilmirsən axı sənə nə təqdir edilib. Sən bilirsənmi? Bunu Allah Subhanahu taala daha öncədən bilirdi və təqdir edib. Amma sən sənə nə dəyin təqdir etdiyini, edildiyini bilmirsən. Amma bununla yanaşı sənə müəyyən bir əmrlər var və qadağalar var və sən o qadağalarla, əmrlərlə mükəlləfsən və sən öz seçiminlə, öz iradənlə bunu nəyisən seçirsən, eləyirsən. Ya sən çalışmalısan ki, bu əmrlərə, qadağalara riayət eləyəsən. Amma sənin üçün nəyin təqdir olunduğunu sən bilmirsən. Sən əməl elə. Məsəl üçün buna ruzi məsələsində qeyd etmək olar. Eyni şeydir. Məsələn, ruzi. Sən bilirsən ki, ananın bətnində ruzi yazılıb, düzdür? Ruzilər yazılıb. Onu sən heç bir səbəbdən tutma. Yəni, denək ki, Allah mənə ruzini yazıbsa, mütləq gələcək. Bax, bunu başa düşmək lazım ki, Allah Subhanahu wa Taala səbəbləri də yaradıb. Və sənə o şeyi təqdir edən də Allahdır. Yəni, Allah sənə ruzini də yazıb, amma o ruzini əldə etməkdən ötürü müəyyən bir səbəblər də sənə qoyub. Müəyyən bir səbəblər də qoyub. Ona görə, yəni, bax, burada bax, təvəkküllə səbəblərdən tutmaq da burada daxildir. Məsələn, insan hər hansı bir işi görəndə səbəblərdən tutur. Yaxşı, bəs gördüyü işə etimad eləyir, o tutduğu səbəbə tamamilə bağlanır, yoxsa təvəkkülünü Allah eləyir. Təvəkkülünü isə Allah eləyir. Səbəbdən tutur, təvəkkülünü də Allah eləyir. Burada nə ziddiyyət yoxdur, nə də bunlar bir-birindən ayrıla da bilməz. Mütləq səbəblərlə tutmaqla yanaşı nə eləməsən? Və Allaha təvəkkül də etməlisən. Ki Allah Subhanahu wa Taala elmi kamildir. Kamildir. Tamdır, bütövdür. Heç bir naqislik yoxdur. Və Allah Subhanahu wa Taala sənin nə edəcəyini daha öncədən bilir. Amma səni məcbur eləmir o işi etməyə. Amma bax, bununla yanaşı sən o işi edərkən Allahın izni olmadan edə bilməzsən.
Belə, burada məşiyyət, istək var ya, sənin istəyin. Bax, o da Allahın istəyinə daxildir. Allahın istəyi də iki yerə ayrılır. Bir var məşiyyəti kovniyə, bir də var məşiyyəti şərəyə. Və məşiyyəti kovniyə odur ki, Allah subhanahu teala olmasını istəyir və o olmaya bilməz, mütləq olmalıdır. Və bu, hətta Allahın sevmədiyi bir işdə ola bilər. Kovniyə odur. Yəni, mütləq olmalıdır. Məsəl üçün, yer üzərində şirkin olması. Allah izin verməsə ola bilməz. Mümkün deyil ki, hər hansı bir iş olsun. Və yaxud da ki, zülmün olmasa, kimsə kiməsə zülm eləyir, kimsə kiməsə ədalətsizlik eləyir, düzdür. Allah istəməsə bu ola bilməz. Bu o demək deyil ki, Allah bunu sevir. Xeyr, sadəcə Allah onun müəyyən bir hikmətə bağlıdır bu da. Bu da müəyyən bir hikmətə bağlıdır, olmasına icazə verir, izin verir. Və bu məşiyyəti kovniyə adlanır. Yəni baş verən hər bir şey kovni istəyə daxildir. Buna kovni istəyə deyirlər. Yəni baş vermiş hər bir şey, bax, baş vermiş istər itaətlər olsun və ya asiliklər olsun. Bu kovni istəyə daxildir. Baş verdisə, deməli artıq bu təqdir olunmuşdu. Allah bunu yazmışdı. Allah olmasını istədi və xəlq etdi. Artıq baş verdi. Bir də var məşiyyəti şərəiyyə. Allah subhanahu wa taala'nın olmasını istədiyi şeylər. Amma bunun seçimini insanlara bıraxdığı şeylər. Məsəl üçün tövhid, itayətlər, yaxşı əməllər. Allah subhanahu wa ta'ala əmr eləyir, düzdür, Allaha ibadət eləyir. Bunu şəri cəhətdən Allah subhanahu wa ta'ala istəyir. Şəri cəhətdən bunun baş verməsi istəyir. Amma bunu məcburi etməyib. Allah subhanahu wa ta'ala bunu məcburi etməyib, insanlarda bunu seçim şansı verib, insanlar özləri seçirlər. Bu itayəti. Amma o itayəti artıq baş verməyə gəldikdə, o itayətin gerçəkləşməyinə gəldikdə, o yenə Allahın iznindən keçir. Allah ona izin verir. Sən istəyirsən, Allahın əmrini bilirsən və istəyirsən etmək, artıq sən seçimini etdin. Düzdür? Və Allah subhanahu wa ta'ala bundan xəbər var və Allah sənin bunu etməyə və izin verir. Və onu yaradır. Bax, bu ayənin mənasıdır. Vallahu xalaqakum və mə tə'məlun. Allah sizi də, sizin etdiyiniz əməlləri də yaratmışdır. Allah sizi və sizin etdiyiniz əməlləri. Bunu daha öncədən bilir. Amma bu məşiyyət-i şəriyyədə elə şeylər ola bilər ki, baş verməsin. Allah subhanahu wa ta'ala istəyir ki, qullar şirk qoşmasınlar. Amma şəri cəhətdən bunu istəmir şirkin qoşulmasını. Amma insanlar şirk qoşurlar. Kovni cəhətdən bunun olmasına izin verir. Və yaxud da ki, tövhidin olmasını istəyir. Amma insanlar tövhidi gerçəkləşdirmirlər, düzdür. Allah subhanahu wa ta'ala şəri cəhətdən bunu istəyir. Amma baş verməməsinə izin verir. Burada yəni deməli nədir? Məşiyyəti kovniyə daha əhatəlidir. Məşiyyəti şəriyə, şəri istəyi isə nədir? Daha məhduddur. Allah subhanahu wa ta'alanın yəni olmasını istəyir, amma bəzən baş vermir. Amma baş verəndən sonra ikisi də şəri istəklərdə istəməsə, tövhidin gerçəkləşdirməsi və ya şirkin olması, baş verəndən sonra kovni istəyə daxildir. Allah subhanahu wa ta'ala onun baş verməsinə icazə verir. Burada da qayıdır, bunlar hamısı Allah subhanahu wa ta'alanın hikmətində. Şər Allaha nisbət edilmir. Ona görə sənə görə nisbidir. Sənə görə şərdir. Sənə, məsəl üçün, sənin başına bir müsibətin gəlməsi sənə nisbətdə şərdir. Amma bu iş özü özlüyündə kamil bir şər deyil. Nisbidir sənə görə. Amma məsəl üçün bu işdə nədir? Allah subhanahu wa ta'alanın təqdir etdiyi bir çox hikmətlər var. Başqası üçün xeyir ola bilir. Başqası bundan ibrət götürə bilir. Sonra gəlir ki, 8-ci olaraq Cəbrail aleyhissalam buyurur ki, فَأَخْبِرْنِي عَنِ الْإِحْسَانِ Mənə deyil, ihsandan xəbər ver. Və Peyğəmbər sallallahu aleyhi ve sellem cavabına buyurur ki, أَنْ تَعْبُدَ اللَّهَ كَأَنَّكَ تَرَاهُ فَإِنْ لَمْ تَكُنْ تَرَاهُ فَإِنَّهُ يَرَاكُ Allahı görürmüşcəsinə ibadət etməyindir, deyir. Sən Allahı görməsən də, o səni, deyir, görür. Və bu ihsan dərəcələrin ən üstünüdür. Dərəcələrin ən üstünüdür və iman dərəcəsindən üstündür. İman dərəcəsindən üstündür və eləcə də İslam dərəcəsindən üstündür. İhsan ən üstünüdür. Ondan sonra iman gəlir, ondan sonra İslam dərəcəsi gəlir. Yəni, hər bir muhsin mömindir, eləcə də muslimdir, müsəlmandır. Amma hər bir mömin muhsin deyil. Və hər bir mömin muslimdir. Amma hər bir muslim, müsəlman, mömin deyil. Necə ki, Allah subhanahu wa ta'ala Hucurat surəsində xəbər verir ki, 14-cü ayədə قالت الأعراب آمنا قل لم تؤمنوا ولكن قولوا أسلمنا ولما يدخل الإيمان في قلوبكم Bədəvilər dedilər ki, bədəvi ərəblər biz iman etdik. Və Allah subhanahu wa ta'ala
deyir ki, onlara denen ki, siz hələ iman etməmisiniz. Təslim olduq deyin. İman hələ sizin qəlbinizə daxil olmayıb. Yəni, möhkəm bir şəkildə daxil olmayıb. Yəni, şübhəsiz ki, yəni insanın qəlbində iman olmasa, o müsəlman da hesab oluna bilməz. İmanın əsasları olmazsa olmazı insanın qəlbində olmalıdır. Amma burada bədəvi ərəblər deyəndə ki, biz iman etdik, iddia böyük idi yəni. Bu iman deyəndə, bu möminlik deyəndə nədir? Artıq qəlbində rasıx bir şəkildə, möhkəm bir şəkildə qətiləşmiş bir imandan gedir söhbət. Və bunu onlardan nəf eləyir Allah subhanahu wa ta'ala ki, siz hələ iman etməmişsiniz o dərəcədə. Və deyin ki, təslim olmuşuq. Və necə ki, burada, bu hədisdə də həmən bu ihsan dərəcəsinin deyir, ucalığı, ən üstün olması harada gəlir? Ən təbudallaha kəənnəkə tara. Sən Allahı görürmüşcəsinə deyir, ibadət etməyin. Yəni, bu da nədir? Sən sanki ibadət eləyəndə insan elə ibadət eləyir ki, sanki onu görürmüşcəsinə. Allahı görürmüşcəsinə ibadət eləyir və şübhə yoxdur ki, deyir, yəni, kimin halı bu olarsa, Allahı görürmüşcəsinə ibadət edən insan deyir, əməllərini, ibadətlərini tam kamil bir şəkildə eləyər. Bunu kimi eləyən məsələ, bunu kimi tam kamil şəkildə gətirən məsələ, halı o dərəcədə olar ki, o bunu hiss eləyər. Yəni ki, sən o görürmüşcəsinə ibadət eləyən məsələ, Allahın onu gördüyünü artıq yəqin bir şəkildə bilir və o yenə də bunun hissiyatında olur, bunun dərkində olur, əməli daha doğru, daha düzgün bir şəkildə olur. Bu cür insan və təsəvvür elək ibadət eləyir və düşünür ki, dərk eləyir ki, Rəbbi onu görür. İnsan istəmir ki, belə olan halda ki, Allah onu qadağan etdiyi bir işin üzərində görsün. Çünki o düşüncədə, o şuurdadır ki, Allah onu görür. Və belə halda olan insan Allahın onu qadağan etdiyi bir işdə görməsini istəməz. Və əksinə nə edər? Elə əməl edər ki, Allah onu əmr etdiyi işlər üzərində görsün. Daim insan yəni, bu şuurda olsa, ancaq xeyir əməllər eləyər. Və bu da qayıdır Allah subhanahu wa ta'ala ad və sifətlərini, onların mənalarını bilməyə, onu daim düşünməyə, dərk etməyə. Yəni, insan daim təsəvvürlə düşünür ki, Allah görəndir, eşidəndir, biləndir. Harada olursan ol, Allah səni görür. Harada olursan ol, Allah sən Allahın idarəsi altındasan. Və bu düşüncədə olanda insanın halı daha üstün olur.